Salam dostlar, xeyr, səhv yerdə deyilsiniz. Bura Cənnət Məkan Talış Diyarı YouTube kanalıdır. Adım Nazimdir, Lənkəran şəhərində yaşayıram. 2015-ci ildə bu kanalı yaratmışam. Gördüyünüz bütün videoları şəxsən özüm düzəldib, yerləşdirirəm kanala. Bu dəfəki video əvvəlkilərdən biraz fərqli olacaq, yaxşı mənada. İlk dəfə olaraq Lerik rayonunda yerləşən Sivəkəran şəhərləsinə gedəcəm. Oranı çoxları tanımır, əslində çox yaxşı yerdə, çox asan yerdədir. Gedən yolu da göstərəcəm və ümid edirəm ki, sizin də xoşunuza gələcək. Beləliklə, başlayırıq. Sivəkəran şəlaləsinə birinci dəfədir gedirəm. Şəlalə haqqında ancaq sosial şəbəkələrdə eşitmişdim. Ancaq şəkillərini və bir neçə gözəl videosunu görmüşdüm. Sadəcə bir nəfərin şəlalənin yerini təxmini izahına əsasən 3 nəfər yola çıxdıq. Əvvəlcə Lənkəran-Lerik yolu üstündəki Meşəbəyi restoranının yanına getmək lazımdır. Lənkəran şəhərindən oraya qədər məsafə təxminən 25 kilometrdir. Yarım saata avtomobillə tələsmədən gedib çıxmaq olur və yol örtüyü yaxşı vəziyyətdədir. Bir gün əvvəl qar yağdığından yol boyu gözəl mənzərələrlə qarşılaşırıq. Ona görə də bir neçə yerdə maşından düşüb şəkil və video çəkməli oluruq. Peşəkar fotoqraf olan Elgün gözəl talış təbiətini kameranın yaddaşına götürür. شنبه تو لشنبه تو
mutlulur. Gir ya da sen سبزی نهام لفظ بود قشنگ تولش چمکار نوبینه چبینم سبز بود گیر یه دستون سبزی نه هم لفظ بود قشنگ تالش چه مکه نازی نه آمش دبا سازی نه آبازی نه آمش دبا سازی نه آبازی نه بهارم کی بود ببینم علال ازارم کی بود بچینم از اشتبار بوندن یام بی تو سرده قسیم آدم عشقان تو را برده دیرم بهاره سبزه تا نشیمم شبی ستاره روزی ما نشیمم Meşəbəyə çatdıqdan sonra körpünü keçib və maşını sağ tərəfdə saxlayıb yola piyada davam edirik. Şəlalə Lənkəran çayına tökülən kiçik çayın üzərindədir. Elə həmin çayın qırağı ilə gedib şəlaləyə çıxmaq olur. Qışda gəldiyimizdən şəlaləyə gedən cığır əlbəttə ki, palçıqlıdır. Ona görə də yerə uyğun ayaq geyimi seçmək lazımdır. Həmçinin sürüşkən və palçıqlı cığırda son dərəcə diqqətli olmaq tələb olunur. Yol boyu 2 ədəd kiçik əldə qayırma körpü var. Çay dərin deyil, uzunboğaz çəkmə geyinsəniz, elə çayın içi ilə də körpülərə çıxmadan gedə bilərsiniz. Şəlaləyə çatmamış belə yenə də gözəl mənzərlər qabağımıza çıxır.
Tələsmədən təxminən 10-15 dəqiqə getdikdən sonra artıq şəlalə görünür. Həqiqətən gözəldir və gəlməyə dəyər yerdir.